Və başqa bir qudsi hədisdə də gəlir ki, Allah Azza vəcələ deyir ki, "وَمَا تَقَرَّبَ إِلَيَّ عَبْدِي بِشَيْءٍ أَحَبَّ إِلَيَّ مِمَّا افْتَرَضْتُهُ عَلَيْهِ." Qulumun mənə yaxınlaşdığı əməllərin içərisindən mənə ən sevimli olanı ona fərz etdiklərimdir. Yəni biz hamımız Allah'a yaxınlaşmaq istəyirik, düzdür? Allaha, bizi Allah'a yaxınlaştıran əməllərin içərisində Allah'a ən sevimli olanları Allahın bizə fərz etdikləridir. Və burda Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Təəbbudullaha və lâ tüşriku bihi şeyə". Allah'a ibadət et, ona heç bir şeyə şərik qoşma. Allahın haqqını bəyan eləyir dir burada Peyğəmbər sallallahu əleyhi və səlləm. Bu dədir ibadətdə Allah'a qarşı ictisadlı olmaqdır. Muhammədən Rasulullah sallallahu əleyhi və səlləm şahadəti də buraya daxildir. Çünki deyir, Allah'a ibadət Peyğəmbər sallallahu əleyhi və səlləm şahadətini təsdiqləmədən mümkün deyil. Yəni sən Peyğəmbər sallallahu əleyhi və səlləm şahadətini təsdiqləməsən, necə ibadət edəcəksən Allah'a? Allah Rasulunun gətirdikləri ilə ibadət etsin Allahu Azzavəcəllə. Və onun onun gətirdiklərinə əməl edirsən və Allahu Azzavəcəllə yaxınlaşdırma hər bir əməli peyğəmbər sallallahu əleyhi və səlləm də bizə öyrədən. Burda peyğəmbər sallallahu ən önə nəyi çəkir? Namazı. Deyir, toq qeyməz salə namazı qılmaq. Çünki deyir namaz qulla Rəbbi arasında olan möhkəm bir bağdır. Və həmçinin hər gün təkrarlanır. Hər gün gör günündə 5 vaxt təkrarlanır. Namazdan sonra zəkatı zikr eləyir. Bu da deyir çünki ildə cəmsi bir dəfədir. İldə cəmsi bir dəfə olur zəkat. O da zənginlərə kim ki zəkat əhlidir onlara. Bundan sonra orucu qeyd eləyir tərtibatda. Oruç da nədir? Bu da ildə bir dəfə olandır. Hər il təkrarlanır amma cəmsi bir dəfə. Sonra da ən sonda da həccini qeyd eləyir Peyğəmbər sallallahu əleyhi və səlləm. Həcc də ömürdə bir dəfə vacibdir. İnsanın ömründə bir dəfə vacibdir. O da ona görə sonda gətirir. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki Əladülükə alə əbwabil xeyr. Mən səni xeyr qaplarına yönəlddimmi? Mən sənə xeyrləri öyrətdimmi? Deyir ki, əssalumunun nə? Oruc bir qalxandır. Oruc bir qoruyucudur, bir qalxandır. Vəssadaqatu tutfi'ul xati'ata kəma yutfi'ul ma'ul-nara. Sədaqə də deyir, xətaları, günahları söndürür. Necə ki su odu söndürür, sədaqə də deyir, xətaları, günahları o cür söndürür. Vəssalatur raculi fi jovf el leyl so sonra ku faziletli amellerdən kişinin gecə vaxtı qıldığı namaz gecə namazı gecənin o ortasında summa tela sonra Allah azza ve celle'nin bu ayəsini oxuyur tatecafe cunubuhum anil mazaj burada hatta yamelun onlar deyir gecə namazını qılmaqdan ötürü öz yəni böyrülərini yataqdan qalxaldırlar qaldırarlar hətta e, ikinci ayənin sonuna qədər oxuyur burada peyğəmbər sallallahu əleyhi və səlləm O vaxt ki deyir Peyğəmbər sallallahu əleyhi və səlləm burada fərzləri qeyd eləyir. 1. Fərzləri qeyd edir, Cəhənnəmdən qurtulub Cənnətə girmək üçün. Ondan sonra həmin o növ əməllərdən nafilələri də qeyd eləyir. Bax burada görəsən, 1-ci deyir ki, əssalə, sonra deyir əzzakə, əsiyam, əz düzdür? Namaz, zəkat, oruc. Burada isə təzədən yenə Fəzilətli əməlləri deyir. Mən sənə öyrətdimmi? Xeyr qapılara öyrədir ki, əsıl mucun oruc qalqandır. Vaçsa da qatır. Sonra sədaqə deyir. Bax, birinciylər fərzlərdir. Artıq ikinci dedikləri nafilələrdir. Bunlar məsəl üçün burdakı savun, məsələn, 1-ci 4-cü günlər tutdan oruc, aydan 3-cü gün tutdan oruc, Arafa orucu, Aşura orucu və s. nafilə oruçlar. Sədaqə bu vacib olan zəkat deyil. Əlavə, zəkatdan əlavə olan sədəqə. Vəsalətur racul burada gündə 5 vaxt qılınan namaz deyil. Bu gecə namazından gedir burada söhbət. Onu gö görsən deyir, Vəsalətur racul fi cufil leyl. Gecənin ortasında qılınan namaz. Yəni burada söhbət gecə namazından gedir. Həmin o fərz namazlarından sonra olan nafilə namazlardır. O fərz namazlar üçün nə dedi? Dedi ki, kişini cəhənnəmdən qurtarıb cənnətə salan Sənin yəni ki, o fərzlərə riayət eləsən, səni Allah Azzəvəcəllət cənnətinə salır. Və bu sənin üçün cəhənnəmdən qorunmağa kifayətdir. Biz daha öncə də muxtəsidlər haqqında şeyxin sözünü oxumuşduq. Muxtəsidlər nə idi? Onlar ancaq bu fərzləri yerinə yetirməklə kifayətlənənlər idi, düzdür? Bir də var ki, xeyirdə yarışanlar. Ona görə də görsən, əlavə olaraq xeyir qazanmaq üçün də peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bəs məən səni bundan da yəni əlavə olaraq Xeyr qapılarını öyrədinmi? Bax, həmen bu əməllərin nafilələrinə yönəldir bu dəfədə. Həmen əməllərin ən üstün nafilələrinə yönəldir. Hansı ki, bu bu cür nafilələr də nədir? İnsanın həm imanını artırır, həm savablarını artırır, həm də günahlarını silir.